Diyarbakır'da öğret, öğretiyor. Burada ekilişini yaptık. Yakın ben diyem 7-8... yıllardan beridir yani Diyarbakır'da bu zebze, meyve Hüsel Bahçelerinde öğretiliyor ama satacak bir pazar yerimiz yok. Biz yetkililerde yardım bekliyoruz. Yani bize yer yapsınlar. En azından Diyarbakır'ın yani bu sürün yakınlarında Hüsel Bahçesine yakın bir yerde bize bir pazar yeri yapsınlar ki biz bu yerli mali orada bilelim Yani sata organik zaten. Yüzde yüz organik. Yani herhangi bir ilaçlama yok... ...bir şey yok. Kendi öğretimimiz... ...zaten güneş enerjisiyle... ...yetişen bir ürün. Şimdi git... E, ...manavda, herhangi bir markette... meyve bu erigin aynısını al... ...bu tadı sana vermez. Belki yemişsin, burada da ye. Hayatta bu tadı vermez. Bu tadın olmasının dolayı organik... ...yetişmesidir. Domatesimiz... ...organiktir. Zaten... Diarbaqırda belirli bu organik şeylerin müşterisi var, hastası var. Ha biz nerdə satıq yoxdur. Biz sərxaqda bir, bir yerdən nərəyə buraxdıqsa, bilsələr nərdə bu satılırsa gələrlər. Amma bizim satacaq sabit bir yerimiz yox. Zaten jaddalara buraxsan zoba tapıqmaz. Hələ bunu göndərdiyigim zaman bizə qurtarmaz. Çünki adam var məsələ 2 qasa, 3 qasa domatesi, 2 torba patlicanı var. E, bunu halay yolladığı zaman Safatli laygındığı zaman 50 milyon naqliyəsi, bunun artıq komissiyonyı var, hamallığı var, o üreticiyə bir şey qalmaz. Amma yaxın bir yarıldığı zaman adam eşeyinə də af edəsən, yani eşeyinə də bindirib götürür, sırtına da alıb götürür, sata bilər. Çünki bir də üretim yeri olduğu zaman, yani satış yerimiz olduğu zaman daha fazla ödətilir. Çünki sən anladın, təriflə qazandığın şeyin haqqını alırsan. Sənə artıq bundan daha fazlasını öyrətdirsən. Amma haqqını almadığın zaman nə yapacaqsan? Məcburi baba məsələ gəldə olsa yavaş-yavaş buraxacaqsan.